Ölkəmizdə işgüzar səfərdə olan İraq-Kürdistan regionunun başçısı Neçirvan Bərzani İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunda olub. Qonağa burada yerləşən tarixi memarlıq abidələri haqqında məlumat verilib. İçəri Şəhər ənənəvi incəsənət mərkəzi ziyarət edilib. Neçirvan Bərzani Şirvanşahlar Sarayı kompleksində də olub. Məlumat verilib ki, 15-ci əsrin əvvəllərində inşa edilən tarixi abidənin tikilləri İçəri Şəhərin təpələrindən birinin ən hündür nöqtəsində yerləşir. İçəri Şəhər ərazisində müxtəlif əsrlərə aid nadir tarix memarlıq abidələri qorunub saxlanılır. Burada dünya əhəmiyyətli abidələrin qorunub saxlanması və mövcud görkəmdə gələcək nəsillərə çatdırılması üçün ölkə başçısının tapşırıqlarına əsasən konservasiya işləri aparılıb. İçəri şəhərlə tanışlıq Qız qalasında yekunlaşıb.